40 yaş civarında olan kişi pasiyentdir və bu adamın ayağında illərlə böyük ölçüdə varikoz damar problemi var və həmin varikoz damar problemini vaxtında aradan qaldırmamağın nəticəsində monitor hissəyə baxa bilərik. Tromboflebit başlayıbdır damarın içərisində. Hərəkət etməyən kütlə var və burada sıxılan istə damar divarı, ortada isə sıxılmayan bir bu trombdur. Hətta o qədər bir uzun sahəni əhatə edib ki, düz ana damarın dəri venanın başlanğıcına qədər uzanıbdır. Yəni, burada olan problem, əgər xəstə ən azından trombun diz nahiyəsində olan səviyyəsində gəlsəydi, necə deyirlər, bura çatmazdı. Burada olanda gəlsəydi, bura çatmazdı, amma o qədər müddət yubanıb ki, nəinki vaxtında varikozlardan qaldırmayıb, tromb hətta bütün qasla qədər yayılıbdır, uzanıbdır və inşallah onu indiki dövrdə müalicə etməyə çalışacaq. Daha sonra isə bir dəfəlik əməliyyatla bu problemdən xilas edəcək.